1985-ci ildə UNESCO-nun Ümumdünya İrs Siyahısına daxil edilən İstanbuldakı Ayasofya məbədi iki dinin ziyarətgahı hesab olunur. 1000 ildən artıq müddətdə o pravoslav xristianlar üçün baş məbəd, 500 il müddətində isə müsəlmanların ən möhtəşəm məscidlərindən biri olmuşdur. Ayasofyanın doğuşu Roma İmperiyasının varisi kimi tarix səhnəsinə çıxan Bizansın adı ilə bağlıdır. Şərqdə Rumeli kimi tanınan bu imperiya 395-1453-cü illərdə mövcud olmuşdur. Bizans İmperiyasının paytaxtı Konstantinopolda yerləşən Ayasofyanın tarixi isə 4-cü əsrdən başlayır. Qədim Roma kilsəsinin yerində inşa edilir və Magna Ecclesia, yəni Böyük Kilsə adlanan bu abidə Konstantinopolda baş vermiş böyük yağının qurbanı olmuşdur. Sonradan məbəd bərpa edilsə də 532-ci ildə baş vermiş Nika üsyanı zamanı o yenidən viran edilmişdir. Üsyanı amansızcasına yatıran İmperator Justinian kilsənin yerində İmperator qüdrətini simvolizə edəcək yeni möhtəşəm məbədin inşasına qərar verir. Yeni kilsəni inşa etmək üçün Justinian bütün ölkəni vergiyə cəlb edir. Tikinti üçün əlavə torpaq sahəsi alır. Və o dövrün tanınmış alimləri Isidor və Antimiusu onun inşasına cəlb edir. Maraqlıdır ki, onların birincisi həndəsə, ikincisi riyaziyyatçı olmuş və heç bir məbəd inşası ilə məşğul olmamışdır. Məbədin adı ilk kilsənin adı kimi, yəni Müqəddəs Sofiya kimi saxlanılır. Müqəddəs Sofiya adı isə hansısa qadın adı deyil, müqəddəs güc, müqəddəs hikmət, müqəddəs şəfqət mənasını daşıyır. Açılışı 537-ci ildə olmuş bu məbədin tikintisinin tam başa çatdırılması sonralar İmperator II. Justinianın hakimiyyəti dövrünə təsadüf etmişdir. Ayasofyanın tikintisində 130 ton qızıl istifadə olunmuş. 6 il ərzində burada hər gün 10.000 inşaatçı çalışırdı. Müxtəlif növ mərmərlər imperiyanın hər yerindən gətirilirdi. Tikintidə dünyanın 7 möcüzələrindən biri sayılan Efes şəhərindəki Artemida məbədinin qalıqlarından da istifadə olunmuşdur. Dekorada fil sümüyü, gümüş və müxtəlif daş qaşlardan da istifadə olunurdu. Ayasofya məbədi bir çox tarixi hadisələrin şahididir. Misal üçün, 1054-cü ildə Vahid Xristiyan kilsəsinin katolik və pravoslavlara ayrılması haqqında qərar bu məbəddə elan olunmuşdu. 1204-cü ildə baş vermiş 4-cü xaç sürüşü dövründə isə Ayasofya kilsəsi xaçlılar tərəfindən qarət edilmişdi. Talan edilmiş sərvətlərin bir hissəsi Avropaya daşınır. Bu səfər dünya tarixində biabırsı bir hadisə kimi yaddaşlarda qalıb. Roma papasının müsəlmanlara qarşı dini müharibə elan etdiyi halda onlar Misirə getmək əvəzinə eyni din qardaşlarını qarət etmişlər. Konstantinopol tamamilə talan edilmiş və təbii ki, Ayasofiyada zərər görmüşdü. Səlib yürüşlərinin iştirakçıları məbəddəki bütün qiymətli və müqəddəs əşyaları qarət etdilər. Beləliklə, xristianların möcüzələr möcüzəsi adlandırdığı Ayasofiya elə özləri tərəfindən də viran edilmişdi. 1453-cü ildə Konstantinopolun Osmanlı Sultanı II. Mehmet tərəfindən fəth olunması isə Ayasofiyanın bir memarlıq abidəsi kimi qorunmasını təmin etdi. Məhəmməd Peyğəmbərin Konstantinopol əlbəttə fəth ediləcək, onu fəth edən ordu nə möhtəşəm ordudur, onu fəth edən sərkərdə nə cəsur sərkərdədir söylədiyi vəsiyyət həyata keçirilmiş oldu.